Kitabı seven insan kimliklərə yeni kitablar görmək həmişə həvəslənirlər və bizim institutun bir ənənəsi var ki, sən klası arasında kitablar dərc olunanda qarşılıq onların təqdimatını təşkil edilir. Mərkəz 2011-ci ildən Avropa Məhkəmə İstehsası İnstitutları Birliyinin üzvlüyünə qəbul edilmişdir. Hazırda mərkəzin məhkəmə barisi, sosioloji, təşkilatçılıq və sənətləri texnik spesialına dair 16 tədqiqat metodu ISO 17025 sınaq və kalibrasiya laboratoriyalarının yeterliliği üçün ümumi şərtlər standartlarına görə Türk Akreditasiya Qurumu tərəfindən 2013-cü ildə akreditasiya olunmuşdur və müvafiq olaraq 2017, 2021 və 2025-ci illərdə sistemli sertifikatlar yenilənmişdir. Ekspertiza tədqiqatı mahiyyət etibarilə elmi tədqiqatlarla eyni məntiqə əsaslanır. Fərq onlardır ki, elmi tədqiqat yeni biliş axtarırsa, ekspertiza konkret faktın həqiqiliyini üzə çıxarır. Lakin hər iki halda hədəf eynidir, həqiqətə çatmaq. Burada iştirak edən yoldaşlar var, həmin bu ekspert məsləhətin beynidir. Əslində, o kimi tədbirlərin həm hüquq ictimaiyyəti üçün, həm də dövlət qurumları üçün, insan haqları üçün və ədalət mühakiməsinin keyfiyyəti üçün birbaşa əhəmiyyət kəsb edir. Bunlar, mənim baxışımdan demək istəyirəm ki, bunlar kitab deyil, sadəcə bir nəşr məhsulu deyil. Bunlar metodikadır.